Hər vaxtınız xeyir olsun. Bugün biz 31 il əvvəl 20 yanvar günü baş vermiş hadisələrdən danışacağıq. Ümumiyyətlə hadisələrdən danışarkən təbii ki şahidlərsiz keçinmək olmaz. Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağayev gördüklərini birbaşa Real Nefində danışacaq. Mirşahin bəy, xoş gördük bir daha. Və siz o dövrdə çalışdığınız müddətdə həm jurnalistika fəaliyyətlə məşğul idiniz, Azərbaycan qəzetindən Azərbaycan necə görünürdü? Təşəkkür edirəm İmam. Azərbaycan xalqına həm baş sağlığı verirəm, tamaşaçılarımıza baş sağlığı verirəm. Eyni zamanda Azərbaycan xalqına baş ucalığı verirəm. Azərbaycan xalqını baş ucalığı münasibətini təbrik edirəm. Mən dünən gecə Facebook səhifəmdə belə bir paylaşım eləmişdim ki, 20 yanvar qara kostyum kimidir. Toya da yaraşır, yasa da. Yəni bu tarixin içində həm matəm var, hüzün var, həm də təmtərah var, dəbdəbə var. Sadəcə olaraq orada da gərək ölçü hissini itirməyəsən. Bunun üçün təşəkkür edirəm bir daha ki, məni məhz şahid kimi təqdim edirsən və yəqin ki, bugün Azərbaycan xalqının daha çox həmin hadisələrin dürüst təqdimatına, həmin hadisələr barədə dürüst informasiyalandırmasına ehtiyac var. Nə üçün vacibdir? Ona görə ki, vaxt keçir, zaman keçir, insanlar argumentləri, faktları, informasiyaları arxa plana atır, daha çox emosiyalar əlavə edirlər, poetika reallığı üstələyir və biz o insanlarıq ki, o qədər danışmışdıq, danışmışdıq və özümüzü inandırmışdıq ki, Koroğlu bir oturma, bir oturma. 40 nəfərin payını yiyirdi və hətta axırda boş qazana aşbazı otuzdururdu, üstündə də özü otururdu qazanın ağzını bağlayandan sonra. Belə yalançı qəhrəmanlıqlara ehtiyac olmasın deyə xalqın milli qəhrəmanlığını olduğu kimi çatdırmaq lazımdır. Mən belə düşünürəm və düşünürəm ki, tək mən belə düşünmürəm. Ona görə ki, jurnalistika ilə bağlı adamlar, həmin dövrü xatırlayan insanların hər biri əsl reallığı nədən ibarət olduğunu çox gözəl başa düşür. Ortada böyük bir qəhrəmanlıq aktı var. Kütləvi qəhrəmanlıq aktı var. Və bu kütləvi qəhrəmanlıq aktının müəllifi də bir mənalı şəkildə Azərbaycan xalqıdır. O dövrü xatırlayanda biz mütləq həmin dövrdə nə baş verib, nə baş verirdi sualının cavabını axtarmalıyıq. O dövrü xatırlayanda bizim yadımıza gəlməlidir ki, 1987-ci ildən sonra SSR-nin dağılma prosesi sürətləməyə başladı və Azərbaycan da özünün milli azadlıq ritmini, tonu tutmağa başladı və nəhayət o yerə gəlib çatdıq ki, artıq Azərbaycan xalqı, Azərbaycan xalqının fəal üzvləri meydanlara axışdılar və əvvəl Dağlıq Qarabağın Azərbaycana ayrılmasına, Sovet Ermənistanına bitişdirilməsinə etiraz edən insanlar bütövlükdə miqyası genişləndirib Azərbaycan xalqının milli azadlıq hərəkatının təməlini qoydular. Xalq hərəkatı bu çox şaxəli, çox qütblü, çox cəhətli bir hərəkat idi. Bunun içərisində gənci də var idi, yaşlısı da var idi, sağlam təfəkkürüsü də var idi, xəstə təfəkkürüsü də var idi, qocası da var idi, uşağı da var idi, hətta məhbusu belə var idi. Belə olan halda biz gərək həmin dövrü xatırlayanda xalq hərəkatının daxili deməli, xırdalıqlarını, detallarını bacardığımız qədər cəmiyyətə dürüst izah edəyik. Məsələn, biz deyəndə ki, xalq hərəkatı qəhrəmanlıq səhifəsidir. O saat kimlərinsə ağılına gəlməməlidir ki, həmin hərəkatın içində olan ayrı-ayrı liderlərə qəhrəman demək lazımdır. Qətiyyən. Qətiyyən bunu eləmək olmaz. Mükəmməl, mütəşəkkil bir qəhrəman obrazı var idi və bu obrazın da adı xalq idi. Xalqın ayrı-ayrı üzvləri var idi, əlbəttə önə çıxırdılar. Kimlərsə rəhməti Aydın Məmmədovun sözlərini desək, dar ağacında, kimlərsə tribunada olmaq istəyirdilər, kimlərsə bunu doğrudan istəyirdilər, kimsə bunu pafosan istəyirdi, qeyri-səmimi istəyirdi, bütün bunlar öz yerində. Amma müəllif, Azərbaycan Xalq Hərəkatının müəllifi adamdan da göründüyü kimi xalq idi. Xalq nə istəyirdi? Xalq istəyirdi ki, topxanada başlanan ağac qırğını dayansın. 1988-1989-cu ildən başlayaraq Azərbaycan xalqının tələbləri buydu. Meşələrimizi qırmayın, topxana meşələrində baş verən elə belə hadisələr deyil. Bunun arxasında heç şübhəsiz ki, müəyyən qüvvələr durur. Bu müəyyən qüvvələr bizi qıcıqlandırmaq istəyir. Bunlar sübut eləmək istəyir ki, sizin ağaclarınızı qırırıqsa, sizi də qıracaq, bu günə salacaq və s. və yaxud. Təxminən belə.
Və bunun ardınca baş verən proseslər və uzaq keçmiş olsa da tarixdə yəqin ki bunlar var. Biz xatırlamalıyıq Aqambekyanı. Aqambekyan məşhur iqtisadçıdır, Sovet iqtisadçısıydı, ermənilərə bağlılığı var idi soyadı ilə və eyni zamanda da dünyanın məşhur iqtisadçılarından biri idi. O bir məqalə yazmışdı. Səhv edəmirəmsə, Humanitedə çap olunmuşdu bu. Məqalənin də əsas motivi ondan ibarət idi ki, Dağlıq Qarabağ Azərbaycandan daha çox Ermənistan iqtisadiyyatı ilə bağlıdır. Elmi nəzər əsaslandırma burada başlamışdı və onun ardınca da SSRİ-də nəzərə alsaq ki, Qarbaçovun ətrafında xeyli erməni var idi. Onlar bu faktı bayraq kimi götürmüşdülər. Ulu Öndər Heydər Əliyevin hakimiyyətdən SSRİ Nazirlər Soveti sədrinin birinci müavini kimi getməsindən sonra isə biraz da gücləndilər, daha bəkdən gəlməyə başladı onların səsləri və bir növ Azərbaycandan Dağlıq Qarabağın ayrılma prosesinin əsasını onlar məhz belə hazırladılar. Bunun ardınca, dediyim kimi, Topxana başladı, Topxanın ardınca başlandı deməli, Azərbaycan vətəndaşlarının oradan sıxışdırılması, oxşar hadisələr. Ermənistanda artıq cəryan edirdi. Ermənistanda əsrlər boyu yaşayan Azərbaycanlıların Zəngəzurdan, digər ərazilərdən, o keçmiş ümumiyyətlə tarixi ərazilərimizdən kütləvi qovulmasına başlandı. Və hər şey gətirib ona çatdırdı ki, Azərbaycan artıq Dağlıq Qarabağ Ermənistan proseslərinin önündə dayanmalı oldu. Və 1989-cu ildən sonra, xüsusilə nəzər alsaq ki, Mixail Qarbaçov onda bir-birinin ardınca bir neçə dəfə müraciət elədi. Əvvəl Azərbaycan Respublikasının vətəndaşlarına, sonra Ermənistan Respublikasının vətəndaşlarına, sonra onların hər ikisinə, sonra ayrıca Dağlıq Qarabağ sakinlərinə. Hər dəfə bizə elə gəlirdi ki, artıq vəziyyət sakitləşir, artıq ermənilər ərazi iddialarına əl çəkəcəklər, artıq onlar Azərbaycanın Dağlıq Qarabağ ərazilərinin Ermənistana birləşdirməsi kimi təhlükəli avanturiyə getməyəcəklər. Hər belə müraciətdən sonra biraz sakitləşirdi, amma sonra görürdü ki, yox, yeni dalğa daha güclüdür. O vaxt, yəqin ki, tamaşaçılarımızın yadında olar, SSR Xalq Deputatları qurultayları olurdu və bu SSR Xalq Deputatları qurultaylarında daha çox yigityan çıxış eləyirdi, tutaq ki, hansısa bir başqa erməni deputatı çıxış eləyirdi SSR Xalq Deputatları qurultayının tribunasından, Qarbaçovun üzərinə gedirdilər, hətta ona istifa tələb eləyirdilər. Ardınca bizim 1991-ci il Qarakənd faciəsi zamanı, terror hadisəsi zamanı həlak olmuş adamlarımız onların cavabını verirdi. Burada Tofiq İsmailov var idi, mənim yadımdadır. Azərbaycanın millət vəkilləri orada Azərbaycanın maraqlarını çox ciddi şəkildə müdafiə eləməyə çalışırdılar. Amma bütün bunlar müəyyən bir period qüvvədə olurdu və hər şey yavaş-yavaş yenə də qayıdırdı özünün köyünə axarına. Beləliklə, xalq etiraz edirdi və bu etiraz tək Mixail Qarbaçova, Bakatinə, Yazova və digərlərinə deyildi. Bu etiraz ümumiyyətlə Sovet rəhbərliyini idi. Həm oradakı rəhbərliyə, həm də Sovet rəhbərliyinin Azərbaycandakı nümayəndələrinə. Xalqın bu cür etirazları artıq 1988-89-cu ildən azadlıq meydanını umumxalq iş yerinə çevirmişdi. Böyük bir masa idi ora. Hamı yığılırdı ora. Lap qədim o Oğuz Xaqan, Xan Bayandur vaxtında dedik, oruq vaxtında olduğu kimi orada çadırlar da var idi. O çadırların insanlar tərəfindən doldurulması var idi. Hətta ora bizim yadımıza da 88-89-cu illərdə adyalar gətirirdilər, qaynamış cücə gətirirdilər, sigaretlər gətirirdilər. İnsanların orada qidalanması ilə, su ilə təmin olunması ilə bağlı, içməli su ilə, çay ilə təmin olunması ilə bağlı bütün xırda işlər də görülürdü və bunu təşkil edənlərin heç də hamısı proseslərdən kənarda olanlar deyildilər. Məsələn, Nazirlər Sovetinin konkret məsul işçiləri var idi ki, tutaq ki, sigareti onun təşkil elədiyi maşınlar gətirirdi. Qaynamış cücəni tutaq ki, qayğı cəmiyyətinin hansısa bir məsul nümayəndəsi göndərirdi. Tutaq ki, Nazirlər Soveti sədrinin mavininin özünün hazır maşınlarla ora müəyyən digər ehtiyatları göndərməsi faktları var idi. Respublikan rayonlarından diri qoyunları gətirirdilər ora azalıq meydanı. Onda adlandırmırdıq, onda Lenin meydan adlandırılırdı. O meydan arxasında onu kəsirdilər, elə orada da bəzən paypiş deyirdilər, paylayırdılar. Hazır yemək şəkildə, yəni 1988-89-cu ildə Azərbaycan xalqı azadlıq meydanına, belə demək olar, doğum evi kimi yanaşsa, orada dünyaya təzədən gəlməyə başlamışdı. Və biz doğum evinin qanını 20 yanvarda gördük, 1990-cı il 19-un 20 yanvara keçən gücü gördük. Artıq bu yeni bir xalq idi. Yeni bir xalq idi. Artıq Azərbaycan xalqı başa düşmüşdü ki, Moskvadan, mərkəzdən nə isə ummaq, nə isə tələb eləmək mənasızdır. Bütün bu oyunların başında Moskva dayanır, mərkəz dayanır və ədəbiyyatda belə bir şey var, yəni hüquqi ədəbiyyatda da var bu, etibardan sui istifadə etmək. Çox təəssüf ki, Azərbaycan xalqının etibarından
Ondan sonra gedən proseslər zamanı Milli Azadlıq Hərəkatının liderlərinin də daxil olduğu deməli kontingent bəhrələndi. Hər bir kəsin görməli olduğu iş var. Öhdəsindən gəlməyin bunu məcbur etdiyi, borçlu etdiyi işlər var. Və bunları eləməyib başqa bir işin dalıca düşəndə çox yaratmaz nəticələrlə üzləşirsən. Necə ki 1992-ci, 1993-cü ildə biz bu Milli Azadlıq Hərəkatının içində lider kimi qəbul etdiyimiz insanları gördük və onların yaratdığı böyük bir uğursuzluq kompleksinin qurbanlarına çevrildik və az qalmışdı Azərbaycan dövlətini itirək. Yaşlıdır ki 1993-cü ildə elə həmin o zümrələrin ən öndə gedən şəxsləri Ulu Öndər Heydər Əliyevi hakimiyyətə dəvət elədilər və Heydər Əliyev həm Azərbaycanı, həm bizim milli dövlətçiliyi ideyamızı, həm də ümumiyyətlə bəlkə də böyük mənada Qafqazın özünü xilas elədi. Bu qısa bir arayış idi mən verdim. Çünki mənim vaxt çalışdığım Azərbaycan qəzeti Qarabağa Xalq Yardımı Komitəsinin qəzeti idi. Azərbaycan qəzeti onda Azərbaycanda fəaliyyətə başlayan ilk mətbuat, azad mətbuat nümunəsi idi. Düz azadlıq qəzeti də var idi. O bizdən sonra çıxdı. Amma biz ondan daha əvvəl çıxırdıq. Azadlıq qəzeti Azərbaycan Xalq Cəbhəsinin qəzeti idi. O nöqtəyi nəzərdən yanaşanda o da siyasi təşkilata məxsus idi. Qarabağ Xalq Yardımı Komitəsi də müəyyən bir qurum idi. Amma bütün hallarda hər halda bu kommunist qəzeti deyildi, Bakraboçi deyildi, Vışqa deyildi. Bu qəzet konkret olaraq insanların arzuladığı mövzular haqqında danışırdı. Bizim o vaxt elə təkcə 250 min tirajla birinci nömrəmizin çıxması nəyə desəz dəyər. Qəzetin də öz qiyməti indi xatırlamıram neçə idi. Mən bilən 50 qəpiydi onu 1 manata satırdılar. Sonra bəzi yerlərdə 1 manat 50-yə, bəzi yerlərdə 2 manata da satırdılar. Yəni, Qarabağ Xalq Yardımı Komitəsinin Azərbaycan qəzetinin o dövrdə çox ciddi şəkildə proseslərdən xəbəri var idi və mən İsmail Şıxlını parlamentdə Mikhail Qarbaçovu ittiham eləyən yazısını redaktə eləmişəm. Yəni, korrektura səhvləri filanları da redaktə eləmişəm, yekə çıxmasın. Bəxtiyar Vahabzadənin çıxışını Azərbaycan qəzetinə mən gedib evdən gətirmişəm. Sabir Üstam xanını göndərib ki, ged onu gətir. Rəhməti İlyas Əfəndiyevin evinə gedib onun yazısını mən gətirmişəm Azərbaycan qəzetinə Sabir Üstam xanının tapşırığı ilə. Bu məsələlərin hamısı mənim gözümün qabağında baş verib. Mən gənc idim. Mən Azərbaycan qəzetinin fəaliyyət göstərən ən gənc üzvlərindən, yazarlarından biri idim. Bu prosesləri də çox gözəl xatırlayıram. Və maraqlı bir tarixçəni də özümlə bağlı olduğu üçün deyəcəm. Mənə gələr tamaşaçılarımıza da bu maraqlı olmalıdır. Mən o vaxt, səhv edəmirəmsə, yanvar ayının biri yoxsa ikisi bir məqalə yazmışdım. O məqalənin adı belə idi. Rentgen film meydan. Mən o məqaləni çap elətdirə bilmədim Azərbaycan qəzetində. Çox qəribə bir tarixçəsi oldu bu məqalənin. Bu məqaləni mən çap elətdirdim mart ayında. Artıq şəhidlərimizin 40-ı çıxandan sonra o məqalədə yalnız şəkilçiləri dəyişdi. O məqalədə yalnız şəkilçiləri dəyişdi. Bu mənim jurnalistika tariximdə fərdi. Avtobioqrafiyamda çox maraqlı bir məqam idi. Hələlik, yəni xatirələrimi belə qarışıq da olsa danışdım. İndi söhbətimizin gedişində bəzi məsələlərlə bağlı yəqin ki, fikir mübadiləsi aparacaq. Qarabağ Xalq Yardımını biz Azərbaycan qəzetində 31 il əvvəl gördük. Bu dəfə Azərbaycanın özünə yardımını gördük. Həmin o xalqın, belə deyək, birliyini gördük. Və nəzərə alsaq ki, 90-cı ildə şəhid olmuş insanlar Azərbaycanın bütövlüyü həm də qurumda şəhid olmuşlar. Çünki bütöv Azərbaycan görmüşlər onlar. Daha sonra işğal olunu torpaqlar 20%-də məhrum olduq və bu müddət ərzində mənə elə gəlir ki, biz onları ziyarət edərkən içimizdə bir bizi bağışlayın var idi. Sanki son bu ziyarətdə o bizi bağışlayın götürüldü. Çünki onların uğrunda şəhid olduğu Azərbaycanı biz zəfər gündən sonra qazandıq. Razıyam. Razıyam, ümumiyyətlə bu şəhidlik institutunun tarixi Azərbaycanda 1990-cı il 19-cu yanvardan 20-ci yanvara keçən gecə ilə bağlıdır. O vaxta qədər mən xatırlamıram şəhid oldu ifadəsini. Hətta Qarabağda toqquşmalar nəticəsində həlak olmuş iki Azərbaycanlı gənc haqqında da birinci məqalələr mənim yadımda həlak olduğu ilə qalıblar və bir də ona qalıblar ki, Bəxtiyar, obri qardaşımızın adı yadımdan çıxıb, ermənilər tərəfindən öldürüldülər. Yəni, bu ifadənin Azərbaycan ədəbiyyatına, dilimizə şəhid ifadəsidək daxil olmasının əsas səbəbi
19-un 20-si yanvara keçən gecə əsas səbəbkarları da məhz o gecə həlak olmuş insanlar, şəhid olmuş insanlardır. Düzdür, indi bu günlərdə hələ müzakirə gedir ki, yanvar qara idi, yoxsa qırmızı idi. Biri deyir ki, dinci insanlar qətlə getirildi, başqa bir qurum, başqa bir daxili mənəvi qurum təmsilçiləri, o cümlədən də mən hesab edirəm ki, yox, belə deyildi, burada əksinə qəhrəmanlıq sallanməmiz var idi. Mən şəxsən belə fikirləşirəm ki, hər iki tərəfi də haqlılığa səbəb verən faktlar və əsaslar var. Bütövlükdə oyun baş verən hadisələrin dürüst anlaşılmamasının səbəblərindən biri barədə mən danışmaq istəyirəm. Bu da virtual tarixdə həmin hadisələr haqqında yazılmış məlumatların çox qüsurlu olmasıdır. Mən bu məsələlərlə bir neçə gündür məşğulam. Həftənin bazar günü bu mövzuya həsr eləyəcəyimdən Axundov kitabxanasında oldum, həmin dövrün mətbuatı ilə tanış oldum. Ümumiyyətlə hesab edirəm ki, 20 yanvar hadisələri ilə bağlı prosesləri Azərbaycan dövləti öz nəzarətinə işıqlandırmasını, cəmiyyətə çatılmasını öz himayəsinə götürməlidir. Nədən ötürü mən belə hesab edirəm? Çünki Azərbaycanın dövlətçiliyini, milli ideologiyasının əsas platformalarından biri, bir sıra hallarda isə birincisi məhz 20 yanvar mənəvi institutumuzdur. O günlərin təqdimatından çox şey asılıdır. Bu günlərdə yazanlar var orada ki, deməli, dar ağacı qurulmuşdur, dar ağacı anlaşılmaz səbəblərdən qurulmuşdur. Ondan sonra yazırlar ki, güya həmin o hadisələr zamanı mübarizə SSR-nin rəhbərliyi ilə, daha doğrusu SSR-in müdafiə nazirliyi ilə Azərbaycanın siyasi müxalifəti ilə toqquşmanın nəticəsi idi. Konkret Azərbaycan xalq cəbhəsi ilə SSR-in müdafiə nazirliyinin toqquşması nəticəsi idi. Yəni biz burada danışırıq Azərbaycan xalq hərəkatı, milli azadlıq hərəkatımızın solmaz, sönməz, sarsılmaz, yenilməz nümunələri. Bunlar hamısı əladır. Amma efir üfürdür. Bu, bizim danışığımızdan sonra ola bilər ki, bir neçə gün gündəlikdə olacaq və yaddan çıxacaq. Tarixi isə, bir zamanlar biz kitablardan oxuyurduq, amma indi kitablardan yəqin ki, tarix oxuyanlar yalnız tədqiqatçılardır. O adamlar ki, necə deyərlər, işləri və çörəkləri oradan çıxır. Reportyorlarımıza mən tapşırıq verəndə 20 yanvarla bağlı, digər tarix hadisələrlə bağlı. Hardan hazırlayırlar materialı? Təbii ki, nisbətən məsuliyyətlə yanaşanlar dərhal qaçırlar. Aralarında ən yaşlı adam mənə, həmin o dövrü yaşanmışam, mənim yanıma mənə nəsə soruşurlar. Amma gənclər, hansıları ki, artıq biz internet övladları, uşaqları hesab edirik, onlar neynirlər, onlar gedirlər, açırlar, baxırlar, 1990-cı il, 19-cu yanvar belə olub, 20 yanvar belə olub və oradan informasiya götürüb gətirirlər və bəzən bu çox pis fəsadlar verir. Mənim tutaq ki, simamda mən bunu tuturam. Amma başqa adamlar, başqa tutaq ki, redaktorlar həmin dövrü xatırlamaya bilərlər və onlar həmin o məlumatlarla cəmiyyəti çaşdıra bilərlər. Bu baxımdan düşünürəm ki, ciddi şəkildə işlər getməlidir. Tək 19-20 yanvar hadisələrlə bağlı yox. Ümumiyyətlə, Azərbaycanın dövlətinin, Azərbaycanın xalqının, Azərbaycan iqtidarının, lap elətdə Azərbaycanın müxalifətinin müxtəlif nümayəndələr haqqında yazılmış məlumatlar hansısa bir jüridən, münsiflər heyətindən mi keçməlidir, hansısa bir red kollegiyadan mı keçməlidir? Mənim yadımda Azərbaycan qəzisində biz işləyəndə red kollegiyada bir ondan artıq adam var idi. Kim idi bizim red kollegiyanın üzvləri? Gəlin xatırlayaq. O dövrün ən tanımış adamlar, İsmail Şıxlı, Bayram Bayramov, Ziyə Bünyadov, adlarını çəkmədiyim xeyl adamlar. Bizim orada çalışan əməkdaşlarımızdan yalın Sabir Hüsnəmxan adım, səhv edəmirəmsə, Red Kollegiyada idi, bir də Qarabağ Xalq Yardımı Komitəsi sədrin adı. Qalan hamı orada o adamlar idi ki, Azərbaycan qəzətinin onlar fəaliyyətini istiqamətləndirməkdən ötürü vaxtaşırı toplantılar keçirdirdilər. Wikipedia ilə də məşğul olmaq lazımdır ciddi şəkildə. Orada, inandırım sizi ki, bugünləri mənim qara güruh adlandırdığım insanlar, onların haqqında elə sözlər yazılıb, elə gözəl təqdimatlar verilib ki, mən bu adamları tanıyıram, şəxsən tanıyıram, fərdən tanıyıram. Mən bu adamların əksəriyyəti ilə üzbəz oturmuşam, onlarla mübahisələr eləmişəm, danışmışam, söhbətləşmişəm. Və bütün bunların hamısını çox güzəl tanıdığımdan onların haqqında yazılmış məlumatların da nə dərəcədə həqiqətə yaxın olduqlarını çox güzəl bilirəm. Amma axı, həyat belə deyil. Bu insanların oynadığı rolu nə şişirtmək lazımdır, nə aşağılamaq lazımdır. Bu insanların oynadığı rol dürüst qiymətləndirilməlidir. Olduğu kimi qiymətləndirilməlidir. Və Wikipedia-da yanvar hadisələrinin təqdimatı, xüsusilə orada
hiss olunur. Mən onu sonra tapdım orijinalını. Orijinalı hər halda sizin için de maraqlılar. Orijinal Rusçadır. Rusiyanın o dövrdə Sovet hədiqatçılarının, tarixçilərinin yazdığıdır. Azərbaycanlılar sadəcə olaraq onu Rusçadan götürüb Azərbaycanca tərcümə ediblər. Orada dar ağacı ilə bağlı cümləni isə hətta bəlkə də dəqiq xatırlamaram. Siz götürüb baxsanız görərsiniz ki, Rusça necə tərcümə Rusça necə yazılıbsa, Azərbaycanca da elə tərcümə olunub. Belə şəkildə yeni nəslə Azərbaycan prezidenti İlham Əliyevin haqlı olaraq yeni nəsil üçün müəyyənləşdirdiyi standartlara uyğun şəkildə formalaşan gənclərə çatdırmaq olmaz. Bu məlumatlarla o gənclər adekvat deyil. Prezident yeni nəslin dürüst tərbiyə olunmasını, tarixin onlara dürüst çatdırılmasını tələb edir. Və bunu özünün deməli nümunəsində göstərir. Bakı Dövlət Universitetinin 100 illik yubileyi münasibətilə keçirilən tədbirdə İlham Əliyevin çıxışı yəqin yadınızdadır. Digər toplantılarda da Kürəkçay müqaviləsini Azərbaycanın tarix düşərgəsinə uzun fasilədən sonra kim gətirdi? İlham Əliyev. Yəni, tarix təkcə Kürəkçay deyil. Ən yeni tarix budur. 31 il bundan qabaq danışırıq, biz 31 il böyük vaxt deyək. Artıq 31 il, əgər bunu mən deyirəm, 57-58 yaşında bir kişi, deməli, bunu demək iqtidarında olan və artıq bu dünyada olmayan 75 yaşlı şahidlər yoxdur. Yavaş-yavaş onlar sıradan çıxacaqlar, Wikipedia qalacaq. Və bu insanlar 90-cı ilin 19-20 yanvar hadisələrini, xalqın yenilməzliyinin, sarsılmazlığının timsalı tək qəbul edəcəklərimiz sualının cavabı həmin o Wikipediyada dərc olmuş arayışlardır. O arayışlar isə çox təəssüf edirəm ki, qərəzlidir, yanlışdır, dəqiq deyil. Müşahəm, azadlıq Bakıda doğulub. Bayaq o doğuş prosesini xatırladım dediniz. Özdə qanla doğulub və indi o 30 ildən sonra o qan təzələndi, amma öz tərkibini itirmədi ki, biz torpaqlarımızı geri qaytardıq, işğaldan azad elədik. Azadlıq Azərbaycanda doğulduğu halda biz qürbətdən ya azadlıq sözlərini eşidirik? Deməli, bilirsiniz, bəzi sözlər var ki, o sözlər amonimdir. Yəni, eyni cür səslənir, amma başqa mənaları verir. Kök sözü kimi. Azadlıq da bugün bir sıra hallarda amonimdir. Bizim düşündüyümüz mənanı vermir. Azadlıq var ki, onu kimlərsə özbaşınalıq kimi qəbul edir. Kimlərsə azadlığı fərdi məsuliyyətsizlik kimi qəbul edir. Kimlərsə azadlığı özünün fərdi hakimiyyətinin təqdimatı kimi qəbul edir. Azadlıq sözü başqasının azadlığının başladığı yerdə bitən sərhədlərin arasıdır. Bunu hamımız bilirik. Klasik düstur belədir. Və mənim şəxsən bayaqları sizin verdiyiniz suala cavab verərkən unutduğum bir məqamı qeyd edeyim və düşünürəm ki, elə bu da həmin sualına cavab olacaq. Şəhidlərin qarşısında qürurla gedib baş sağlığı vermək, onları ziyarət eləmək, yad eləmək. Çünki biz artıq ərazi bütövlüyü təmin olunmuş Azərbaycan vətəndaşlarıyıq və o insanlar da Azərbaycanın müstəqil uğrunda həlak olublar. Bu belədir. O ki, qaldı Azərbaycana azadlığın qürbətdən gəlməsi, bizdə onun açığı deyək də, yaxşı mənalar da var axı. Məhməd Əmin Rəsulzadə bəyəm qürbətdən Azərbaycana azadlıq arzulamırdı. Yaxud istifa vermiş Heydər Əliyev Azərbaycana azadlığı qürbətdən arzulamırdı. Moskva qürbət deyildi, qürbət idi. O, Azərbaycana gələnə qədər qürbətdə yaşamırdı, yaşayırdı. Elə 21 yanvarda keçirdiyi mətbuat konferansında Heydər Əliyev nə deyir orada onun qabağına çıxan jurnalistlərə? Ya sın svoyva naroda. Mən öz xalqımın övladıyam, oğluyam. Yəni, insanların azadlığa münasibəti onların məkan dəyişmə, yer dəyişmə məsələləri ilə bağlı məsələ deyil. Azadlıq ya var ya yoxdur, azadlıq hissi var ya yoxdur. Azadlıq, məsələn, mənə nötrü Heydər Əliyev və İlham Əliyevin 1990-cı ilin yanvarın o günlərində bir-birinin ardınca həmin o mətbuat konferansının keçirildiyi əraziyə daxil olması yolundan başlayır. Və o yoluna İlham Əliyevin bu yaxınlarda Şuşaya getdiyi yol arasında bir qram fərq yoxdur. O yolu aparıb ora çatdırmaq lazım, onu çatdırdı. Gəlin xatırlayaq, 1990-cı il Azərbaycanda həmin o prosesləri neçə yaşın var idi sən onda? Birinci sinifə gedirin, məktəbimiz ondan başlamışdı. Mənim ama 27 yaşım var idi.
Mənim yadımdadır. Mən 1990-cı ildə Todandan reportaj hazırlamışdım. Todan, kənddir. Reportaj hazırlamışdım. Reportajın adı Azərbaycan qəzeti için, qəzet reportajı idi. Adı belə idi. Monolog veya Todan qızlarının yaxasındakı zəhər. Mən həyatımda ilk dəfə görürdüm ki, 3-cü, 4-cü sinifin qızlarının burasında bizdə düyünçə deyirdilər. Mən yadıma gəlirdi ki, uşağı vaxtı adətən nənələrdə o düyünçələr olur. Düyünçələrdə də kimlərsə, nə bilim, bir manat pul saxlayırlar nəvələrinə verməyə, kimlərsə bir təbərrük kimi, hansısa bir Kərbəladan gəlmiş torpaq saxlayırlar falan. Mən elə bilirdim ki, bu da nədisi belə bir şeydir. Todan qızlarının yaxasındakı zəhər, bax o idi. Düyünçədə onlar zəhər saxlayırdılar. Çaykənd var idi orada, Kamo var idi orada, Azad var idi orada. O kəndlərdə ermənilər var idi. Bu ermənilər Azərbaycanlıları təhdid və təzyiq təsir altında saxlayırdılar. Və bizim qızlarım, 3-cü, 4-cü sinifin uşaqları oradan keçəndə birdən ələ keçəcək deyə onun üstlərində gəzdirməyə boşluydular. Evdən bunlara deyirdilər ki, işdə Allah göstərməsin, sizi kimsə əsir tutsa, geri qayıtmamaqdan ötürü zəhər için. Bu, bilirsiniz, ona görə deyirəm ki, tarix tədris olunmalıdır. Emosional tarix var. Argumentlə tarix var, faktoloji tarix var. Biz o dövrlərdən sürətlə uzaqlaşırıq. Mən niyə hər dəfə tez-tez müraciət edirəm həmkarlarım, hətta bəzən əsəbləşib deyirəm həm körlər, həm lallar. Niyə deyirəm mən bunu? Mən istəmirəm bu platformada tək olmaq. O dövrü məndən daha yaxşı xatırlayan insanlar var. O dövrü çox gözəl qeyd edən tarixçilər var. Onlar həftədə bir dəfə, iki dəfə briefinglər keçirtməlidirlər. Açıq dərslər keçirtməlidirlər. Zoom müşavirələr keçirtməlidirlər. Məsələn, bu günlər yazılmalıdır ki, tarixçi filan kəs filan kəsovun Zoom müşavirəsi filan vaxtda, filan yerdə, filan saatda. Biz ora çıxmalıyıq, suallar verməliyik, cavablar almalıyıq. Onlar kiminsə xoşuna gəlmək, kiminsə xoşuna gəlməmək azarından xilas olmalıdırlar. Əks təqdirdə biz gənclərimizə tarixi izah edə bilməyəcəyik. 1990-cı ilin yanvarı ilə bağlı bir rapor keçirtmişlər, sorğu keçirtmişlər bizim əməkdaşlarımız. Nə qədər adam dedi ki, ermənilər 90-cı ildə Bakı hücum ediblər. Yəni ki, ermənilərin Bakı hücum elədiyini düşünürləri. İnsanlara elə gəlirdi ki, ermənilər Bakı hücum edib 90-cı ilin yanvar 19-dan 20-sə keçən gecə. Və digər məsələlər, 28 mayı soruşun, bu onların, o bilməyən uşaqların faciəsi deyil. Onlara məlumatları çatdırmayan biz böyüklərin faciəsidir. Və burada mən Heydər Əliyevin çıxışını bayaqları bu verilişimizə hazırlaşarkən deməli oxudum. Heydər Əliyevin çıxışı o dövrdə 4 dənə çıxışdan biridir də. Təbii ki, onları müqayisə eləmək olmaz, siqlətinə görə, əhəmiyyətinə görə. Heydər Əliyevin çıxışı bəlkə də dünyada Azərbaycanın apardığı mübarizə olan fikri dəyişdi Azərbaycanın xeyrinə. Amma kimlər danışmışdı, gəlin xatırlayaq. Azərbaycanın şeyxi dünyaya müraciət eləmişdi, səhv etmirəmsə BMT-yə müraciət eləmişdi, çox kəskin müraciət eləmişdi, Qarbaçov ittiham eləmişdi. Etibar Məmmədov mətbuat konfransı keçirməyə getmişdi Moskvada, yolda tutmuşdular. Düzdürmü? Daha kim var idi orada çıxış eləyən? Yadımıza salaq. Yoxdur da. Bir də Heydər Əliyev. Heydər Əliyev nə demişdi? Heydər Əliyevin bütün çıxışı tarixi arayış idi. Bütün çıxışı tarixi arayış idi. Sabahları tədqiqatçılar əgər Azərbaycanın həmin dövrdə üzləşdiyi hadisə ilə, apardığı mübarizə ilə bağlı araşdırma aparmaq istəsələr, heç şübhəsiz ki, Heydər Əliyevə müraciət üzərində xüsus dayanacaqlar. Və mən bağlılıq axtarıram, tapıram. Mən şəxsən fikirləşirəm ki, İlham Əliyevin 44 günlük müharibədə dünyanın aparıcı kütləvi informasiya vasitələrinə verdiyi müsahibələr, apardığı informasiya müharibəsinin əsası 1990-cı il yanvarın 21-də məhz Azərbaycanın daimi nümayəndəliyi də Heydər Əliyev tərəfindən qoyulmuşdu. Xətt odur, yol odur. Yalnız Heydər Əliyev miqyasında adam ölümünü gözün içinə alıb, o tədbirə gəlib və deyə bilərdi ki, mən öz xalqımın övladıyam. Və hansı Heydər Əliyev idi bu? O Heydər Əliyev idi ki, onun işdən kənarlaşdırılmasına elə Azərbaycan özündən göndərilər nə qədər şikayət məktubların kömək olmuşdu. Səbəb olmuşdu. Mən 1998-ci ildə keçmiş başnazir Nikolay Rışkovla Kremlin heyətində müsahibə alanda o maraqlı bir söz demişdi. Demişdi ki, mən gəldim, xəstəxanada yatırdı Heydər Əliyev, gəldim onun yanına, artıq seyfimdən götürdüyüm papka hansının keçində şikayət məktubları var idi. Gətirdim, verdim Heydər Əliyevə ki, Heydər Əliyeviç, eto vsyo pravas. Götürün, özünüzü saxlayın. Amma Heydər Əliyev nə deyirdi? Mən öz xalqımın övladıyam, xalqımın oğluyam və mühakimə eləyirəm, pis deyirəm, nifrət eləyirəm və s. və ilaxır, və s. və ilaxır. Bugünlər biz istədik, istəmədik. Xatırlayanda
mütləq şəkildə Azərbaycan xalqının monumentallığını, Azərbaycan xalqının birliyini təmin edən bir neçə səbəbdən birindən danışırıq. Bu Heydər Əliyevdir. İkinci səbəb. Heydər Əliyevin Azərbaycan xalqına olan münasibəti Azərbaycan xalqının haqqıydı. Çünki Azərbaycan xalqı həqiqətən Heydərlə bir sevirdi. Səmimiyyətlə sevirdi. Mənim yadımdadır, Vremya proqramında bəzən Heydər Əliyevin görüşlərindən fragmentlər göstərirlər o vaxtlar. 87-ci, 86-cı illərdə. Yəni, o dövrdə insanlar Heydər Əliyevin arıqladığını hətta sezirdilər və öz aralarında danışırdılar ki, biraz sınıxıb, kişi biraz sınıxıb. Onu izləyirdilər. 1992-ci ilin iyun ayında hələ Bakıda, bu Aznev dediyimiz meydanda, indi Xalçaçılıq Muzeyidir de deyəsən, orada lap yuxarıda, tavana yaxın bir yerdə Heydər Əliyevin döşündə qızıl ulduz oraq çəkic medal olan şəkli qalmışdı. Və o şəkli qoruyurdular orada, saxlayırdılar. Rəhmətli Əbülfəz Elçi bəy mənə müsahibəsində Heydər Əliyevin siyasi büronun üzvü olması ilə necə fəxrlədiyini deyirdi. Onun evində axtarış aparanda DTX o şəkli tapmışdılar. Və şoka düşmüşdülər ki, necə olur axı, siz güya disidentsiniz. Əbülfəz Elçi bəy doğrudan da disident idi. Amma doğrudan da Heydər Əliyevin xətrini çox istəyirdi. Və Heydər Əliyevin bax belə bir məhəbbətlə müşayiət olunması 1990-cı il yanvar ayının 21-də o şəkildə bəyanat verməsini gətirib çıxardı. Və İlham Əliyevin də 20 yanvar şəhidlərinə verdiyi qiyməti hər il 20 yanvar deməli şəhidlərinin ziyarətinə baş çəkməsi, ora getməsi, ailə ilə birlikdə getməsi, onlara göstərdiyi ehtiram, bunlar hamısı bayaqları dedim ki, nümayəndəliyin qabağına gedən yoldan Şuşaya gedən yol. Həmin o yoldur. Və bugün əgər İlham Əliyev 44 günlük müharibədə yaralanmış əskərlərimizi, həlak olmuş şəhidlərimizi yad edirsə, o yad etmə, amma xətti məhz elə 1990-cı ilin yanvarı ilə bağlıdır. Yadımıza salaq, Heydər Əliyev Azərbaycanda keçirdiyi birinci toplantılar, prezident artıq Milli Məclisin sədri və prezidentin səlahiyyətini icra eləməyə başlayan şəxs kimi keçirdiyi birinci toplantılar. Hansı məsələləri qoymuşdu? Birinci qoyduğu məsələ ilə 20 yanvar şəhidlərinə verilmiş qiymətdən narazılıq və onun siyasi cəhətdən daha təkmil variantının tətbiq olunması. Mən bütün o çıxışı xatırlamıram, amma ən kəskin şəkildə Heydər Əliyev məhz parlamentin iclasında bu məsələni qoydu və 20 yanvar şəhidləri layiqincə qiymətini məhz o çıxışdan sonra aldılar. 94-də səhvələməmişə oldu belə bir şey. 93-cü ildən başladı əslində. Birinci toplantı, ikinci toplantı və Heydər Əliyev hakimiyyətə gələndən sonra birinci aranı getdi ziyarət eləmək. 20 yanvar Şəhidlər Xiyabanı. Və bugün Azərbaycan Prezidentinin şəhidlik təsisatına, şəhidlik institutuna münasibəti sırf milli ideoloji platformaya münasibətdir. Onun təqdimatı konkret olaraq Azərbaycan şəhidliyinin, Azərbaycan şəhadətinin, Azərbaycan dövlətçiliyinin məhək daşı olmasına hesablanır. Bunun başqa bir izahı yoxdur. Nicamim, təşəkkür edirəm. Mən əminəm ki, biz ənənəvi hüzün günü qeyd etmə adətini bugün bu yarım saat ərzində böyük ölçüdə pozduq və şəxsən mənim özüm üçün çox maraqlı olan tarixi faktlar öyrənmiş oldum. Gələcək nəsilə ötürəcəm, söz verirəm. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bilirsiniz, biz bəzən tarixə siyasətdən yaxınlaşırıq. Bugün biraz sərbəstəm ona görə ki, efirdə yəni xüsusi vəziyyətdir də. Ona görə məni üzrlü sayın bir-iki cümlə əlavə edəcəm. Və tamaşaçılarımızdan da üzr istəyirəm, biraz vaxtlarını çox alıram. 2004 yoxsa 2005-ci il idi, xatırlamıram. Bəlkə də 2006-cı il. Bir məqalə yazmışdım mən. Bu məqalə Azərbaycanda repressiya qurbanlarına verilmiş bəraətin ləğv olunması ilə bağlı idi. Mən müəllif olaraq hesab eləyirdim, elə indi də hesab eləyirəm ki, bizim bir vaxtlar repressiya qurbanları deyib, cəzalandırılmış insanlarımızın həbsdən, güllələmədən sonra alınmış bəraətləri ləğv olunmalıdır. Fikir verirsinizsə, bəraət ləğv olunmalıdır. Niyə ləğv olunmalıdır bu bəraət? Ona görə ki, biz deyirik ki, Azərbaycan xalqı içində həmişə azadlıq hissini yaşadıb. Həmişə deyirik ki, biz sarsılmaz iradə nümayiş elətdirmişik, yenilməz iradə nümayiş elətdirmişik və bu doğrudan da belədir. Biz milli azadlıq alovunu içimizdə söndürməmişik. Tam razıyam. Və birdən-birə Mikail Müşfiq,
Hüseyin Cavid, Abbas Mirzə Şərifzadə, Gül Hüseyin Hüseynoğlu, digərləri, o adamlar ki, Azərbaycan tarixində bir vaxtlar məhz Sovet İttifaqının əleyhinə fəaliyyət göstərdiyinə görə məhkum ediliblər, həbs ediliblər, dondurulublar, güllələniblər, üstündən bir xeyli keçir, günlərin bir günü Stalin ölür, Stalin öləndən sonra gələn yeni rəhbərlik, yeni Nəsim dövründə onların hamısını günahsız elan eləyir və onlara bəraət verir. Həmin insanların da ailələri sevinirlər ki, uğra, Mikail Müşfiq bəraət aldı, günahkar deyil. Mən hesab edirəm ki, müstəqil Azərbaycan dövləti Mikail Müşfiqi Sovet İttifaqının düşməni olmaqdan xilas eləməməlidir. Əksinə, baxmalıdır və deməlidir ki, Mikail Müşfiq haqlı olaraq filan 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 illərdə filan çıxış eləyib. Hüseyin Cavidi Azərbaycan vətəndaşı kimi yox, Sovet İttifaqının əleyhinə fəaliyyət göstərən əgər bir sübutu varsa, ona su göstərmək lazımdır Azərbaycan xalqına. Azərbaycan xalqına Hüseyin Cavidi, Mikail Müşfiqi, Abbas Mirzə Şərifzadə, adlarını çəkmədiyim, bu saat bəlkə də onlarladır, yüzlərlədir. Bu insanları günahsız, məsum, bəraət yazılığıyla təqdim eləmək olmaz. Bu baxımdan mən düşünürəm ki, 20 yanvar Şəhidlər Xiyabanı Azərbaycan dövlətinin metrikasıdır. Anadan doğulma tarixinin xiyaban formatında təsdiqidir. Metrika pasportdan həmişə daha etibarlıdır. Mən təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Bəraət çox incə məqamdır. Əgər biz todanlı, todan qızlarının sinəsindəki düyünçənin içindəki zəhəri xatırlayırıqsa, bizim nə dərəcədə bəraət almağa haqqımız var? Fikirləşməyə dəyər hələlik.